Fransa'da polis zorakılığına karşı aksiya geçirilib. Nantes şəhərində yürüyüş geçirən 2000'ə yaxın adam ölkədə pensiya islahatına karşı son etirazlarda polisin hədsiz güç tətbiqindən narazılığını ifadə edib. Aksiya zamanı polislə etirazçılar arasında toqquşmalar baş verib. Bir qrup nümayişçi asayiş keşikçilərinə molotov kokteyli və digər əşyalar atıblar. İki polis avtomobilini yandırıblar. Polis narazı kütləni dağıtmaq üçün gözyaşardıcı qaz tətbiq edib. Analoji nümayiş elə Paris'in özündə də keçirilib.